futbola gəlişim bugün də çox yaxşı xatırlayıram. Evdə çox israr edirdim, futbolu çox sevirdim. Çox sevirdim ki, məni futbola yazdırsınlar. Amma ilk mərhələdə bununla razılaşmırdılar. Sonda elə oldu ki, 1992-ci ildə 10 yaşım var idi. Tofiq Bəhrəmov adına stadiona valideynlərim məni gətirdilər. Və orada maraqlandılar ki, bu yaş qrupunda harada komanda var, harada məşqçi var. Və elə oldu ki, təsadüfən Vaqif müəllimlə tanış oldum, Vaqif Paşayevlə. Və həmin gündən artıq mən uşaq yaşlarından futbol oynamağa başladım. Uşaq yaşlarında mənim kumirim Manchester United və Spartak azərkeş idim. Həmişə Eric Cantona-nı sevmişəm ilk mərhələlərdə. Ondan sonra isə bir müddət David Beckham idi. Ümumiyyətcə, Manchester United-ın 7 nömrələrinə qarşı xüsusi simpatiyam olub həmişə. Bilmirəm, amma ilk mərhələdə həmişə simpatiya elədiyim, xoşladığım futbolçu Eric Cantona idi. Mən ilk, belə deyə, bizim Premier Liqada çıxışımı Turan komandasında başladım. Orada bir mövsüm oynadıqdan sonra bir illik kontrakt imzalamışdıq. Və məşqçim Kazbek Tuayev idi. Orada bir il çıxış etdikdən sonra bir gün mənə zəng gəldi. Oktay Abdullayev mənlə görüşmək istədi. Oktay müəllim mənlə görüşmək istədi. O zaman Neftçinin müvəqqəti məşqçisi idi. Hətta səhv eləmirəmsə, Qızıl oyunda o çıxartmışdı komandanı. Həmən sezonun sonunda Neftçi Şəmkir oynuyordu. Şəmkir 1-0 qələbə qazanmışdı. Səhv xatırlamamışsa, ya Qızıl oyunuydu, ya son tura qalmışdı çempionat. Amma səhv eləmirəmsə, Qızıl oyunuydu. Xallar eyni olduqda, onda reqlamentə görə həllici bir oyun keçirdilirdi. O oyuna da səhv xatırlamıramsa, çünki çoxdan olub oyunlar, mən Oktay müəllim çatmışdı müvəqqəti məşqçi kimi. Və sezon bitdikdən sonra mənə zəng elədi, görüşdü, hətta bizim evimizə, məhləmizə gəldi. Orada oturduq, söhbət elədi, dedi, səni Neftçidə görmək istəyirəm. Mən dedim ki, mənim üçün bu təklif xoşdur, gözlənilməzdi və xoşdur mənim üçün. Bir balaca məsləhət eləyib, sonra cavabımı bildirəcəm. Əslində, mən dərhal hə demək istəyirdim. Sadəcə olaraq, Kazbek Tuayevlə, Kazbek müəllimlə görüşməmiş, danışmamış, ondan halallıq almamış, hə cavabı vermək istəmirdim. Və elə oldu ki, oradan dərhal getdim, Kazbek müəllimlə görüşdüm. Çünki mənim Premier Liqada çıxışımda o insanın böyük rolu var idi. Məhz 18 yaşında məni transfer edib və daima əsasiyyətdə qoyub və güvənmək. İstər səhv etdikdə, istər pis oynadıqda, istər yaxşı oynadıqda daima güvənirdi və hətta biz tozda bazıda bir yerdə qalırdıq. O idi, mən idim və bəzi bir neçə futbolçular. Demək olar ki, bütün günümüzü bir yerdə keçirdirdi. Futbolun sirrləri mənə danışırdı, keçmişdən öyrədirdi, keçmişdən danışırdı, SSR tarixindəki uğurlarından danışırdı, oyunlardan danışırdı və ondan məsləhət eləməmiş, ondan halallıq almamış bu qərarı verə bilməzdim. Və ondan görüşdük, danışdıq və o mənə dedi ki, fikirləş, məndən razılaş. Mən fikirləşəm ki, sən bunu bacararsan, oynayarsan. Və mən deyil oldu ki, o görüşdən çıxıb təzədən Oktay müəllimlə görüşdük, razılıq verdi. Və mən Neftçiyə gəldim. Üstündən elə baş verdi ki, 2 ay sonra Kazbek müəllim Neftçiyə baş məşqçi təyin oldu. Mənim üçün bu 2 qat sevindiricidir. Çünki bilirsiniz, 18 yaş, 19 yaş o yaşda məşqçinin göstərdiyi ehtimad, göstərdiyi qayğı gənc futbolçular üçün çox önəmlidir. Və ondan sonra Neftçiyə gəlişim belə baş verdi. Bu cürünə mənim Neftçi kariyram başladı. Neftçidəki ilk oyunum Avroliqa oyuna təsadüf eləmişdi. Hidgoritsa-nı oynurduq. Əslində, ondan bir il qabaq Neftçi Hidgoritsa məğlub olduqda səhv eləmirəmsə, bir il qabaq Hidgoritsa məğlub olmuşduq və mən tribunadaydım. Onda azərkeşdə eləyirdim, gəlmişdim, oyunu izləyirdim. Və bir il keçdi, artıq mən Neftçinin həyatında Hidgoritsa-ya qarşı rəsmi oyunda oynamalıydım. Çox həyəcanlıydım. Aşırı şəkildə həyəcanlıydım, özümü soyuqqanlı göstərməyə çalışırdım. İstər oyundan əvvəl, istər oyun boyu. Amma Neftçi kimi komandaya transfer olmuşsan və ilk oyununda da beynəlxalq oyuna çıxırsan, tribunalar dolu. Ümumən oyun pis alınmadı və ondan sonra daha çox mənə güvənməyə başladılar. İstər azarkeşlər olsun, istər futbol camiyası olsun. Əslində, oyun çox həyəcanlı başlamışdı mənim üçün. Oyunun əvvəlində bir riskli ötürmə verdim. Bugünəcən ötürməni yadımda saxlayıram. Az qalmışdı ki, hücumçu topu ələ keçirdib təhbədə çıxsın, amma
Orada Allah məni qorudu, ötürməməsi keçdi. Və özümə dedim ki, toparlan, daha ciddi və məsuliyyətli ol günən. Çox vacib oyundu, ilk oyunumdur. Burada yəni, səhvə yeri yoxdur. Ondan sonra sanki oyunum açılışmağa başladı və daha yaxşı keçirdim oyunu. Və bilirsiniz, yəni, yenə də Qazibəy Tuayevin karyerada rol haqqında mütləq qeyd eləməliyəm ki, o cür oyuna 18-19 yaşlı futbolçunu birdən-birə bu cür oyuna buraxmaq və heyətində də o cür millinin üzvləri, ulduz futbolçularımız çox idi heyətdə. Çox həyəcanlı oyun idi. Sonra cavab oyunda məğlub olduq. 1-0 80-ci dəqiqədə buraxdıq. Əslində orada da pis oynamırdıq. Burada da oyunumuz pis alınmamışdı. Amma mərhələni keçə bilmədik. 2002-ci ildə bilirsiniz, çempionat dayandı. Və ondan da 2 ay öncə biz milli komanda ilə Tehranda təlim-məşq toplanışındaydıq və yoldaşlıq görüşlərimiz var idi. İstər İran milli komandasına qarşı, istər başqa da oyunlarımız var idi orada. Və elə oldu ki, bizim çempionat dayandı. Bəzi mübahisəli məqamlar oldu. Ondan sonra bəzi klublar etiraz elədilər, çempionatda çıxışlarını dayandırdılar. Və çempionat dayandı. Bu məqamda da mənə Fulatdan təklif gəldi. Bir menedir zəng vurdu. Mənlə və Mahmud Qurbanovla. Biz hər ikimiz də Neftçidə çıxış edirdik, hər ikimiz də Millidə çıxış edirdik. O zaman Çin-Çinə oynayırdıq. Və ikimizə təklif gəldi. Gəldi klubla danışdıq. Məsləhətləşdik rəhbərliyi ilə, heyəti ilə ki, ən azı heç olmasa 6 ay yarım sezon gedə oynayaq, futbolsuz qalmayaq. Ondan sonra əgər çempionat bərpa olsa, dərhal klubumuza qayıdacaq. Və elə oldu ki, razılaşdıq, getdi, yarım sezon orada çıxış elədi. Ondan sonra yayda çempionat bərpa oldu, gəldi, burada mənim müqaviləm bitmişdi artıq. Amma Neftçi ilə danışdıq və müqaviləmi uzatdıq. Beləcəcə Neftçi karyerim davam elədi. Möhtəşəm illər idi, o çox, belə deyək də, şirin zamanlar idi. Həm ilk çempionluq gəldi, heyətimizdə çox maraqlı futbolçular var idi. Çempionat maraqlı keçirdi. Ondan sonra Çempionlar Liqası oyunları, Şiroki Beriqa qarşı, CSKA Moskvaya qarşı çox möhtəşəm oyun alınmışdı Rusiya çempionuna qarşı. Çox belə maraqlı keçdi. Yəni, yenə deyirəm, kariyeramızın bəlkə də ən şirin anlarıydı, şirin zamanlarıydı. İlk çempionluq, beynəlxalq oyunlar, heyətində təcrübəli futbolçular, milli üzvləri çox saylıydı. Böyük rəqabət vardı çempionatda. Bilirsiniz, o dövrlərdə Şəmkir də iddialıydı, Qarabağ komandası da iddialıydı. Amma o rəqabətə baxmayaraq, əsas rəqabət 3 komanda arasında gedirdi. Bu rəqabətə baxmayaraq, inamlı çempion ola bilmişdi. Beşinci ildə
Punic'e karşı geçirdiğimiz oyunlar. Yani siz benim kariyerim hakkında, her bir oyun hakkında soruşabilirsiniz. İster milli seviyesinde, ister klub seviyesinde, ister beynalxalq, ister daxili çempionatlarda. Mən sizə onu 15 dəqiqə, 20 dəqiqə, yarım saat içində oyunlar haqqında danışa bilərəm. Amma məhz Punic'a qarşı olan oyunumuz saatlarla oturub danışa bilərəm sizinlə. Bəlkə də günlərlə, oyundan qabaq keçirdiyimiz hisslər, oyundan qabaq bir ehtimal ki, 4-də 1-də qarşılaşa bilərik. Hələ məlum deyil idi. Biz qrupdan çıxmışdıq, amma Punic'ın qrupdan çıxması məlum deyil idi. Son oyunda onlar da qələbə qazandılar, bir-birimizlə qarşılaşdıq. Oyundan qabaq olan gərginlik, ümumiyyətcə oyunun keçirilməsi sual altındaydı. Çünki istər təşkilatçılar narahat idi, istər komandalar tərəfindən narahatçılıq var idi ki, bu oyun necə olacaq, necə baş verəcək. Amma sonda o qərara gəldilər ki, bu oyun baş verməlidir. Zaten birdən komandalar finala çıxsa biz oynamalıyıq. Yəni yarış yarım çıx dayanacaq deyil. Ona görə də qismət gətiribsə, bu etapda qarşılaşmışsa, burada da oynamalısınız. Çox gərgin anlar idi. Ümumiyyətcə bu günə qədər yadımdadır ki, gecəni yata bilmirdi elə. Otururduq, danışırdıq, söhbət edirdik futbolçularla. Bilirsiniz, mən əvvəl də bunu qeyd eləmişəm. Digər idman növlərində, məsəl üçün, olur Ermənistan, belə deyək, vətəndaşına qarşı, hər hansısa bir idmançısına qarşı məğlub olursan, bu idmandır. Onlar xüsusilə tez-tez qarşılaşırlar. Hər dünya çempionatında, hər Avropa çempionatında qarşılaşmaq ehtimalları var. Və bu idmandır, ola bilər ucuzarsan, amma sənin sabahları revan şansın var. Yəni, ehtimal var ki, bugün sən məğlub olub, bir dəfə məğlub olub, sabah üç dəfə qələbə qazana bilərsən. Amma bizdə o fürsət yox idi. Bizim əsas, bizim üzərimizdə yaradan gərginlik o idi ki, o oyunun ola bilsin revanşı bir daha olmayacaqdı. Və biz məğlub olsaydıq, o artıq bizlə qalacaqdı həyatımızın sonuna qədər. Çox gərgin idi. Oyundan qabaq, nə bilim, 7-8 futbolçu bir otaqda yaşırdıq, daha çox təcrübəlilər danışırdıq. Mən gənc olmağıma baxmayaraq, bugünəcən xatırlayıram, 23 yaşım vardı. Qurban Qurbanov zədəli idi, məhz komandanın kapitanı mən idim. Heyətdə çoxsaylı təcrübəli futbolçular vardı. Vida Dirzayev, Mahmud Qurbanov, Emin Quliyev, Zaur Tağzadə. Möhtəşəm heyətimiz var idi. Görgü adamıya, amma oyunun gərginliyi elə idi ki, yəni heyətlə bağlı olan bir məsələ deyil idi, ustalıqla bağlı olan bir məsələ deyil idi. Başa düşürdü ki, oyunun mahiyyəti çox böyüdü, məhz gəldi 20 yanvara dənk gəldi oyun. Ona görə böyük məsuliyyətlə yanaşmışdıq oyuna və o məsuliyyət üzərimizdə var idi. Oyunun əvvəlində demək olar ki, birincisi oyunumuz heç alınmadı və o da bizim nə dərəcədə həssas olduğumuzdan irəli gəlirdi ki, biz daha məsuliyyətli idik. Məsəl üçün, əminəm ki, onlar üçün o məğlubiyyət bir anlam daşımırdı. Yəni, onlar bizə məğlub oldular. Bilirəm ki, 3 gün, 5 gün sonra bu məğlubiyyəti unudub həyatlarına davam edirdilər. Amma biz çox həssas millətik və məğlub olmağı qəbul eləməyən bir millətik. Və ona görə də bizim üçün oyunun ilk hissəsi çox ağır keçdi. Və rəqibin hətta qol momenti də var idi. Hüseyin Məhəmmədov orada çox gözəl seyv elədi. Bugünəcən yadımdadır. Amma ikinci hissədə çox toparlandıq. İlk hissədən sonra fasilədə də soyunub geyimi otağında ciddi söhbətlər oldu. İlk hissədən sonra toparlandıq və oyunun gedişatını dəyişdi. İlk qoldan sonra demək olar ki, təmiz komandamız açılışdı. Elə bil ki, o komanda üzərindən stres götürüldü və çox rahat oynamağa başladıq. Və artıq həm oyunumuzdan, həm nəticədən həzz alırdıq. Çox şükürlər olsun ki, Allaha məhz həmin oyunda qələbə qazandıq və ondan sonraki gedişat da onu göstərdi ki, biz bir daha onlarla qarşılaşmadıq və oyunda məğlub olacağımız halda ömrümüzün sonuna qədər bizlə olacaqdı.
Ümumiyyətcə o kariyeramın ən uğurlu illəri idi 2005-ci illər. İstər milli səviyyəsində performans olaraq, istər milli səviyyəsində, istər klub səviyyəsində həm Neftçi ilə çempionluq yaşamışdıq, həm Sadrustvoda uğurlu çıxış eləmişdik. Həm milli səviyyəsində yaxşı oyunlar oynuyordum. Və bir sıra təkliflər gəlirdi. Hətta aparıcı da yox, Rusiyanın, məsəl üçün, Türkiyənin aparıcı klublarından baxışa dəvət olunurdum, amma onları isti baxmırdım o təkliflərə ki, daha çox o vaxt birisi dəbdə idi baxışa çağırmaq futbolçunu. İndi artıq baxırsan ki, bütün imkanlar var, bütün fürsətlər var, artıq futbolçuları daha geniş, daha yaxşı incəliyə bilirsən, baxışa ehtiyac qalmır. Amma onda biraz, nə bilim, 4 aydan bir, 3 aydan bir milli səviyyəsində hər hansısa bir oyun olurdusa, scoutlar daha çox menecerlər gəlib oyunlara baxırdı. Və oyunlara da baxıb daha yaxşı tanımaq üçün baxışa dəvət edirdilər. Amma mən razılaşmırdım, istəmirdim. Həm millinin aparıcı oyuncusuydum, kapitanıydım, həm Neftçinin kapitanıydım. Mənim baxışa getməyim qəti şəkildə düzgün olmazdı. Bəlkə 19-20 yaşında bu cürünə iddialı, istər millidə, istər klubda iddialı durumda olmasaydım, getmək olardı. Amma o durumda ona düzgün yanaşmırdım. Sonra elə oldu ki, Kayseri Spordan mənə təklif gəldi və oturduq, məsləhət elədi, götür-qoy elədi. Hətta Neftçi ilə də müqaviləni uzatdıq da, yayda müqaviləni uzatmışdıq. Əsas şərtlərdən biri oydu ki, xahişlərdən biri oydu ki, təklif gələcəyi halda xaricdən mənə sərbəst buraxsınlar. Və elə də oldu. Elə də oldu, təklif gəldi. Mən 2 günlük Kayseriyə getdim, yerində baxdım, məşqçinin fikirləri ilə tanış oldum, klubun infrastrukturu ilə tanış oldum. Ondan sonra Neftçi rəhbəri ilə danışdıq və onlar da mənə halallıq verib, uğurlar arzuladılar və Kayseri spor seçimin beləncini oldu. Düşünürəm ki, ən düzgün seçimlərimdən biri idi. Sadəcə olaraq sonra biraz zədə sindromu yaxamdan düşmədi və zədədən də zədəyə fərq var, biraz ciddi zədələr oldu. İstədiyim kimi tam sonuna gətirəmədim oradakı kariyeramı. Ümumiyyətcə Kayseri sporda deməli məndə hər iki ayağımda çat olmuşdu birdən-birə və həkimlər üçün də çox təəccüblüydü o zədələr ki, eyni anda iki ayaqda, eyni nöqtədə çox qəribə zədə idi. Həmin periodda Neftçi də həmin o Kubok Sadrustvodan sonra ikinci il idi ki, biz təzədən yarışa gedirdik. Qalib gəldiyimiz ildə Neftçi yarışa gedirdi. Və Neftçi rəhbərlə danışdıq, söhbət elədi. Orada da artıq 3 ay futbolsuz qalacaqdım Kayseri Sporda. Mənim üçün çox ağır dönəm idi, evdən uzaq. Yaxınlarından uzaq, doğmalarından uzaq və bu cürlə zədəni yaşayırsan, psixoloji baxımdan da bir çətinlik çəkirdim. Və klubla danışdıq, elə məsləhət olundu ki, yarım sezonluq Neftçiyə kirayalanım. Məhz kiraya gəldim Neftçiyə, məhz Sadrustvaya. Yenə də orada olmaq istəyirdim, komanda yanında olmaq istəyirdim. Çünki birinci il möhtəşəm qələbə olmuşdu ermənilər üzərində və yenə qarşılaşa bilərdi, amma oynamayacağım dəqiq idi. Və getdi komanda ilə ora. Orada da daha uğurlu çıxış elədi, qələbə qazandıq. Yenə ermənilərlə düşdü, amma pünniklə düşdü, amma oynamaqdan imtina elədilər. Qaldığımız oteli tərk edib, oynamaqdan imtina elədilər, oyun baş vermədi və biz oyunsuz birbaşa yarım finalı və yaxud finalı irəlilədik. Ondan sonra həmin sezonu Neftçidə başa vurdum, oynadım və danışılan zaman təzədən bitdi və qayıtdım yenə Kayseri Spora. Orada Intertoto Kubok yarışları var idi onda. Oradan başladıq çıxışlarımıza və mən başladım yerində komandada əsas heyətdə oyunlarım oynamağa. Amma artıq sağ müdafiəçi kimi oynayırdım. Yenə də deyirəm, yəni çoxlarla danışanda fikirləşirəm ki, kariyeramın ən kritik səhvi məhz oradaydı, oradakı davranışım idi. Bəlkə də gənclikdən irəli gəlirdi və yaxud bilmirəm, aşırı şəkildə oynamaq istəyimdən irəli gəlirdi. 7-8 oyun əsasiyyətdə çıxış elədim və mənim oradakı göstərdim, sağ müdafiəçi kimi göstərdim, performans məni qani eləmirdi. Məşqçi ilə də söhbət oldu aramızda ki, yəni bu pozisiya mənə uyğun pozisiya deyil. Və məhz mən də zədəli olduğum dönəmdə 2 stoper çox uğurlu çıxış elirdi. Türk futbolçu artıq milli komanda qədər qalxmışdı. Digər mövqədə də məşhur Fənərbaxçanın Johnson futbolçusu çıxış elirdi. Mən də millinin aparıcı oyuncusuydum, mövqeyim stoper idi, libero idi onu daha çox və sağ müdafiəçi oynamaq nə mənə xoş idi, nə də ki, düzgün onu hesab edirdim. Və o periodda da Neftçi uğursuz çıxış edirdi. Sezona 2 məğlubiyyətlə başlamışdı, oyunları da daima izləyirdim.
Və elə oldu ki, bilmirəm, yəni, belə bir qərar qəbul edim ki, girdim məhsin otağına danışdım, dedim ki, yəni, mən getmək istəyirəm, mənə icazə verin, müsaadə edin, mən gedim. Və uzun sürən söhbətdən sonra, əvvəlcə razılıq vermirdilər, uzun sürən söhbətdən sonra anlaşdıq və mən qayıtdım Neftçiyə, təəssüflər olsun ki, sadəcə qayıtdım və qış fasiləsinə qədər mənə oynamağa icazə verilmədi. Əslində, avqust ayının 22-si idi, dünyada transfer pəncərəsi ayın 31-i bağlanırdı, yəni Avropada. Amma nədənsə mənə Azərbaycanda qaydaların ayın 20-sindən bağlandığı bildirildi və mən qışa qədər çıxış eləmədim və təzdən başqa bir komandaya keçid eləmədim. Təzdən hər hansısa bir komandaya keçim. Xeyr, sona qədər Neftçidə qaldım, məşq elədim, komandanın yanındaydım və qışdan fəaliyyətimizə başladıq. O vaxt bilirsiniz, həmin çempionat 8 xal geridə idi və cəmi 12 oyun qalmışdı. 11 oyun qalmışdı və yaxud 12 oyun qalmışdı, səhv xatırlamıramsa, qış fasiləsindən sonra. 9 oyunluq qələbə seriyamız var idi və bir xal Xəzərlən Kənan keçmişdi. Sadəcə olaraq Olimpiklə səfərdə 1-0 orada da irəlidə idi. Əslində, bizim üçün həll edici oyun o idi. Son oyundan Turan Tozan evdə qarşılaşırdıq, heç bir iddiaları yox idi. Orada da bilirdik ki, inamlı qələbə qazanacaq və məhz bizim üçün finalla bərabər bir oyun idi. Amma ikincisə də meydanda hər şey bizim üçün tərs getməyə başladı. Rəqibin, bugünə qədər yadımdadır, rəqibin kornerdən vurduğu gol, sonra əksuzumda vurduğu gol və bizim üçün çempionluq əldən getdi. Amma peşman deyildim qayıtmağıma. Çünki çox maraqlı qış fasiləsindən sonra ikinci devrə izlədik. Bir xal geridə 8 xallıq fərqi belə deyək, aradan qaldırdıq, amma çempion ola bilmədik. Mən Neftçini tərk eləməmişəm, mən Neftçidən göndərilmişəm. Belə deyək, o vaxt baş verənləri sözlə ifadə eləmək olmur. Ona yalnız və yalnız canlı şahid olmaq lazım idi ki, klub daxilində baş verən hadisələri yaxından izləyib və bilmək lazım idi ki, biz nə durumdayıq. Sadəcə olaraq, klub komanda Neftçi idi, mənə doğma komandaydı. Mən orada əlavə nəsə bir hərəkət eləmək limitim də yox idi ki, mən özüm götürüm, çıxım, gedim və yaxud da ki, mən komandanı tərk edim. Xeyr, futbolçuların başına cürbəcür oyunlar asılırdı, qəribə münasibət var idi futbolçulara qarşı. İstər məşqçi tərəfindən, istər rəhbərlik tərəfindən, istər yəni komandanı idarə edən insanlar tərəfindən. Əslində, heyətimiz çox yaxşı heyətimiz vardı, komandanın yaxşı heyəti vardı və Intertoto kubukuna da uğurlu çıxış eləmişdik. Səhv eləmirəmsə, Azərbaycanda iki mərhələ keçən, beynəlxalq yarışlarda iki mərhələ keçən həmin il idi. Komandamız Neftçi ilə iki mərhələ keçmişdi. Nitra idi komandanın adı, Slovakiya komandası və Belçikanın komandasının adı yadımda deyil və Belçika komandasını keçdi. Liyeş, yoxsa yenə birdən səhv eləyirəm. Sonda Rumuniya klubuna məğlub olduq. Orada da çox inamlı çıxış edirdik. Qələbə qazansaydıq, Avroliqaya keçirdik. Onda kubuk UEFA adlandırılırdı. Orada məğlub olduq. Sonra 2 tur çempionatda xal itkilərimiz oldu və məşqçi dəyişikliyi baş verdi. Və onda gedi, Jürgen gedi, Bert Fox'un köməkçisi idi. Bizdə də Dimyaninka səhv eləmirəmsə, o idi baş məşqçi, Dinamo Kiyevin. Həm məşqçi olmuşdu, həm futbolçu olmuşdu. Çox yaxşı da komandanı idarə edirdi, amma birdən-birə ani bir qərar verildi ki, o getməlidir, bu gəlməlidir. Biz futbolçuları da əslində çox təəccüb elədik bu qərara. Amma ondan sonra, belə deyək də, yəni, kabuslu günlər başladı. İlk etapda, ilk mərhələdə Rəşad Sadiqovdan Elnur Allahverdiyev komandanı tərk elədi, göndərildi komandadan. Və bilirsiniz, əslində, bu günləri də baxırsan ki, bir çox məşqçilər bundan istifadə edir, hər hansısa bir futbolçunu əvəzləyici heyətə göndərir. Ciddi bir problem olduqda bunu edir və yaxud da ki, intizamsızlıq baş verdikdə edir. Nə bilim, çox nadir hallarda bu baş verir. Amma millinin aparıcı üzvlərinə qarşı bu cür nə münasibət və baxırdın ki, hamısı da yersiz baş verir. Hər hansısa bir məğlubiyyət baş olur, iki nəfər gedir əvəzləyici heyətə. Hər hansısa məğlubiyyət baş verirdi. Qərar qəbul olur ki, 3 nəfər gedir əvəzici heyətə və o mərhələdə məndən başqa heç kim əvəzici heyətə getmədi. Elə oldu ki, ilk mərhələdə Rəşad Sadiqovdan Elnur Allahverdiyev göndərildi. Təsəvvür eləyin, ilk təlim məşq toplantısıdır, ilk məşq toplantısıdır Türkiyədə. 10-10-a oyun gedir, 11-11-a oyun gedir. Rəşad Sadiqov meydanın kənarında qaçırdı. Yəni, ona 11-11-ə oyunda yer olmurdu da, göndərdik ki, sən meydanın kənarında qaçqinən.
Yani Rəşad da Sadıqov da baxırdı beləsinə. Sakitləşdirirdim onda mən onu. Komandanın kapitanıydım. Elnur Allahverdiyevə qarşı eyni. Dedim mən sakitləşin də görə nə olacaq? Sakit olun. Biz Neftçidəyik, komandamız var. Qoruyub saxlamalıyıq atmosferi. Bizdən asılıdır hər şey. Aparacaq oyunçularıq. Amma yəni qarşısına sanki bir məqsəd qoymuş ki, komandanı dağıtmalıyam. Yəni, sanki qarşısına belə bir məqsəd dururdu. Növbəti mərhələdə mən Georgi Adamya və Aleksandr Çertəqanov göndərildi komandadan. Əvəzicəyə də göndərildi. Onlar imtina elədilər getmədən, amma mən getdim. Mən getdim, məşq elədim. Bu da hamısı Neftçi olan hörmətimdən irəli gəlirdi. Mən komandanın kapitanı idim. Kariyeramı əsas hissəsini Neftçidə başlayıb, Neftçidə keçirtmişdim. Burada yetişmişdim, burada böyümüşdüm. Mən kluba olan hörmətimdən əvəzici heyətdə oynamağa belə razı idim. Bizim məşqlərimiz Lökbantanda keçirilirdi. Demək olar ki, daşa bərabər bir süni ot örtüyüdü, amma qəti şəkildə etiraz eləmirdim. Gedirdim, məşqlərimi eləyirdim, oyunlarıma hazırlaşırdım, oyunlarıma çıxırdım. Və belə demək olar ki, həmin sona eləncəsinə başa vurdum. Ondan sonra artıq Neftçidən getdim. Çox ağır idi mənə. Yəni, kariyeramın ən ağır gününü bəlkə deyərəm ki, Neftçidən o ki, məni çağırılıb otağa deyəndə ki, sən əvəzici heyətə gedirsən, mən ondan ağır bir hadisənə qarşılaşmamışam kariyeram boyu. Çox şeylər olub, gərginlik olub, bayaq çətinliklər olub. Amma ki, oturmuşsan, doğma komandandan sənə deyirlər ki, təkliflər də ondan qabaq olmuşdu. Mənə hamı bilir ki, çox ciddi təkliflər olurdu, amma biz heç vaxt, yəni heç müzakirə olunmurdu təkliflər ki, Neftçi qurtardı, getdi, başqa söhbət ola bilməz. Amma o qərar mənim üçün çox ağır bir qərar idi. Bizə də onu icra eləmək qalırdı. Nə bir açıqlama verdi, nə bir etiraz elədi. Yenə də hamısı Neftçi olan hörmətimizdən idi. Çünki biz Neftçini oradakı məşqçi və yaxud idarə heyətinə görə sevməmişdik, hörmət eləmirdi. Bizim elə Neftçini özünə görə sevmişdi. Və ona görə də Neftçiyə son hörmətim, son ehtiram mənim oradan o cür gedişim oldu. Yəni nə bir açıqlama, nə bir etiraz. Hər an nə qərar qəbul olunsa, onu razılaşdım. Son ana qədər oradakı nə maaşım verildi, hətta əvəzici heyətdə oynadıqda verilməlidir, heç biri verilmədi, heç birinə də etiraz eləmədim. Və mən Kocaelispora son mənə edəcəkləri pisliyi Kocaelispora keçidimlə baş verdi. Mən Kocaelispora transferim son gündə baş tutub. Son gündə transfer qiyməti qoyuldu mənə, əvvəlcə 200 min dollar. Və biz bildirdik ki, mən getdiyim komandan heç bir imkanı yoxdur da o pulu ödəməyə. Ondan sonra mən bildirdilər ki, yox, mümkün deyil, pul ödənməlidir. Və bu arada heç arada danışmamışam, bilməm, indi rəyim açıldı, danışdım. Sonra elə oldu ki, başqa insanlar araya girdi. Sadıq müəllim sağ olsun, onda Neftçi komandasında deyil idi. Məhz o problemi Sadıq müəllim çözdü, qiymət düşdü 100 minə. Mən o pulu özümdən verdim. Mən o pulu borc xərc, biz o pulu düzəltdik. Bir hissəsini, belə deyə, bir hissəsini mənə Kocaelispordan alacağım pulu idi. Aldım tez, onlarla danışdıq, göndərdik və bildirdim ki, verin, mən sizə söz verin və kağızı verin. Mən sizə söz verin, mən sizə aramızda danışdığımız pulu verəcəm. Onda rəsmiyyətə minmirdim söhbətlər, rəsmi baş vermirdi, qeyri-rəsmi gedirdi söhbətlər. Amma onlar mənlə qəti razılaşmadılar. Dedilər, yox, pul masaya oturduqdan sonra sənin kağızın verir. Son gün bir hissəsini yenidirəm, sonra buradan Bakıdan qalan hissəsini düzəltdi və ondan sonra mənim transfer kağızım gəldi, son gün baş verdi. Yəni, o baş verməsəydi, mən yenə 5 ay, 6 ay havada qalacaqdım. Çox məyus edici bir hadisələr idi bunlar, amma yenə deyirəm, mən oradakı şəxsləri sevmirdim, mən oradakı şəxslərə bağlı deyildim. Ona görə də bu şeylər heç bir aşkar olmadı sonra. Mənə qarşı orada baş verən şeylər Neftçi olan sevgimdən, Neftçi olan hörmətimdən heç biri bilinmədi, heç biri aşkar olmadı. Sanki bir kitab idi, onu bağladım, qoydum bir kənara və ondan sonra həyatıma irəli baxdım. Mən Turan Toz komandasında çıxış edirdim. Onlara da həmişə dərindən minnətdarımı bildirmişəm. İlk Premier Liqa komandası idi ki, mənə transfer eləmişdi. Amma yəni, heç kimə sir deyil ki, mən böyük futbola, məhz böyüməyə Neftçidə başlamışam. Və Neftçi mənə o qədər şeylər verib ki, Neftçi mənə vermişdi onlar. Başa düşürsünüz, yəni mən onu şəxslərə görə Neftçiyə qarşı kin, küdurat məndə həyatı boyu ola bilməzdi. Və ondan sonraki də bir çox derbi oyunlarında, bir çox qarşılaşmalarda mən meydanda o ehtiramı saxlamışam, həmişə. Yəni ki, heç vaxt elə olmayıb ki, hər hansısa oyunda da bir gərginlik baş verəndə tez yatıstırmağa çalışırdıq ki,
Yəni meydanda hər hansısa bir mən iştirak elədim oyunda Neftçiyə qarşı oyunlarda hər hansı bir əlavə gərginlik baş verməz. Marian Dutko və Neftçini bu görüşə kapitan sarğısı ilə Rəşad Sadıxov meydana çıxarır. Artıq növbəti mərhələnin qapısını açmaq deməkdir. Və penaltini indi Rəşad Sadıxov yerinə yetirəcək. Rauf Mehdiyev və Rəşad Sadıxov bu dueldən kim qalib ayrılacaq? 11-ci dəqiqə İmanxan Sultan işarəni verir. Rəşad Sadıxov zərbəsi! Və Neftçi oyuna qolla başlayır. Qarşılaşmanın 11-ci dəqiqəsində Neftçi komandasının müdafiəçisi Rəşad Sadıxov penalti zərbəsini dəqiq yerinə yetirərək hesab açır. Bergin 3 nəfərdən ibarət canlı səd qrup Rəşad Sadıqov söz kılan ki, bu cərimə zərbəsini yerinə yetirəcək. Rəşad Sadıqov topa yaxınlaşır, qapıya doğru zərbə və çətinliklə Berger bu yumrulayla zərbənin qarşısını geri qaytarır. Bir daha həmin epizodu təkrar izləyirik və Azərbaycan bayrağı da gördüyünüz kimi ekrana gəldi. Berger 2 dəqiqə qalıb Neftçi, Ridlə qarşılaşmada hələ ki əlverişli hesab. Çox yaxşı zaman keçirdirdim. Əslində orada maddiyyatla bağlı komandanın çox ciddi problemləri var idi. Bilirsiniz, son illərdə bu problemləri çözməyə başladılar və artıq komanda PTT Ligasında çıxış eləyir. Çox ciddi problemləri var idi maddiyyatla bağlı. Demək olar ki, gəlişimdə ilk başda nə olduysa onda oldu. Ondan sonra komanda nə maaş alıb, nə əlavə bir pullar alıb. Bonuslar olurdu, o da bələdiyyə tərəfindən ayrılırdı komandaya. Amma komandanın çox ciddi maddi problemləri vardı. Amma biz xoşbəxt idi. Futbolçular xoşbəxt idi, azarkeşlər xoşbəxt idi. Çox yaxşı oyunlar keçirdirdi. Amma ilk devrədə çox böyük fərqlə geri qalmışdı komanda. 7 və yaxud da ki, səhv eləmirəmsə 8 xalları vardı cəmisi. Ondan sonra çox çalışdıq, çox əzimkarlıq göstərdik, hətta Qalatasaray üzərində qələbə, Fənərbaxça ilə səfərdə bərabərlik, Beşiktaşla möhtəşəm oyun, son 80-ci dəqiqə qədər 1-0 əldə idi, sonra məğlub olduq. Yəni, yaxşı sezon keçirdi, çox kariramın bəlkə də yadda qalan bir hissəsi idi. Amma ondan sonra Qarabağa gəlişim baş verdi, orada da bəzi təkliflər var idi, amma sonraki seçimim Qarabağ oldu. Orada da eynisi ilə Qarabağda da müqavilə bağladıqda xahişlərimdən biri oydu ki, şərtlərimizdən biri oydu ki, danışıqlarımızdan əsas hissəsi oydu ki, xarici ölkədən təklif olsa, yəni sərbəst buraxılacam. Və elə oldu ki, Eskişehir Spordan təklif gəldi mənə. Mən də onu dəyərləndirdim, getdim. Amma komandadan ayrıldıqda Tarif bəylə belə bir söhbət olmuşdu ki, aramızda nə vaxt gəl desəm, gələcəksən, nə vaxt sənə ehtiyac olsa, qayıdacaqsən. Mən də söz verdim ki, problem yoxdur. Əgər mənə ehtiyac olsa, hər hansısa bir çətinlik olsa, mən qayıdacam. Amma indi bu təbii ki, aramızda bir söhbət idi. Yəni, mən düşünmürdüm ki, onu zaman keçdikdən sonra Tarif mənim qarşıma ciddi bir fakt kimi qoyacaq. Mən Eskişehir Sporda çıxış eləməyə başladım. Bugünə zəni yadımdadır, Gənclər Birliyə qarşı səfərdə oyunumuz vardı, Ankaradaydıq. Oyundan bir gün qabaq mənə zəng gəldi. Tayyib bəy mənə zəng vurdu, qış fasiləsində idi, artıq yarım sezon keçmişdi. Qış fasiləsində ki, sən mənə söz vermişdin, qayıt gəl. Mən də Tayyib bəylə danışdım, dedim ki, Tayyib bəy, sabah oyuna hazırlaşıram, məhz burada komanda, klub var. Biraz
düzgün alınmaz, belki əvvəzdən xəbər versəydim, dedi, yox, mən sənin yerində komanda görmək istəyirəm. Mən də bildim ki, bəs komandanın mənə ehtiyacı yoxdur, məhz komandanın işləri qaydasında gedir. Onda 6-lıq sistem idi, komanda 4-cü sıradaydı. Yox, israr elədi ki, mən sənin yerində komanda görmək istəyirəm və komanda, Qarabağ komandası təlim məşq toplanışındaydı, Antalya'daydı. Oradan Qurban-Qurbanla Emrah Çəlikəl Eskişehirə səfərə gəldilər. Və gəldilər, biz oturduq, üzbəyə söhbət elədik xeyləm. Və ondan sonra Bülent Uyğunla görüşdü, Emrah Çəlikəl. Klub rəhbərliyi ilə görüşdü. Orada müəyyən mənə görə bonservis ödəndi. Və ondan sonra Qarabağa qayıtdım və artıq belə deyə, özüm üçün legioner, bundan sonra da legioner yaşamağı kənara qoydum və kökləndim ki, bundan sonraki kariyeram sırf Qarabağla bağlı olacaq və rəhbərliyi də, məhsillər heyəti də söhbətimiz oldu, müzakirələrimiz oldu ki, böyük komanda eləyəcəyik, çox ciddi nəticələrimiz olacaq, köklənmişik, biz buna inanırıq, sən də inan, sənin də bizdən olmağımızı istəyirik. Mən də razılaşdım və sonra da həqiqətən də dedikləri hamısı gerçək oldu, baxdım ki, həqiqətən də komanda olaraq günü-günlə böyüməyə başladıq. Ciddi transferlər baş verdi, ciddi işlər görüldü və verdiyim qərara görə sonra peşman olmadım. Belə deyək, kariyeram əslində Çempionlar Ligasının qrupuna düşəndən sonra bəlkə də qış fasiləsindədir ki, ilk düşüncə orada gəldi ağlama ki, qış fasiləsində kariyeramı bitirmək istəyirdim və düşünürdüm ki, bu kariyeramın pikidir, pik nəticəsidir və pik nöqtədə bitirmək bəlkə də daha yaxşı olar. Və o müddətdə də U21 komandasına paralel olaraq baş məşqçi təyin olmuşdum və məşqçi futbolçu kariyeramı bitirmək istəyirdim. Amma hər dəfə mən kariyeramı bitirmək istədikdə məni bu fikirdən yayındıran Qurban müəllim idi. Bir sezonda tələsmə, yəni ən azından komandanın içində olmağı istəyirəm. Ən azı bütün oyunlarda çıxış eləməsən, bəzi oyunlarda komandanın olmağı istəyirəm. Əslində ilk mərhələdə kariyeramı orada bitirmək istəyirdim. Milli ilə də o dönəmdə bitirdim və milli ilə də paralel klubda da bitirmək istəyirdim, amma mən heç vaxt Qurban müəllimə yox deyə bilmirdim. Yəni, o mənə nə vaxt deyir ki, davam eləmək lazımdır, mən davam eləyirdim. Amma son sezonda mən imkan vermədim ki, o mənə desin ki, qal. Və mən gəldim onunla görüşə və dedim ki, fikrim qətədə bitirmək istəyirəm və səndən də halallıq istəyirəm. O dedi ki, əgər söhbət eləməyə yer qoymursansa, məncə bir ildə, dedim, yox, Qurban müəllim, xahiş edirəm sizdən, yəni artıq fikrim qətidir, bitirmək istəyirəm və belə oldu qərarımız. Neftçidə mən çox məşqçi rəhbəri altında oynamışam, hətta Qurban müəllimlə rəhbəri altında oynamışam, amma mənim üçün, belə deyək də, mən həmişə səni kim yetişdirdi, kim səni öyrətdi dedikdə həmişə iki yerə bölmüşəm. Bu yetişməyimdən gedir söhbət. Bu, Vagif Paşayevdi və ondan sonra Qazibək Tuayevdi. Amma kariyeramın ən vacib, ən müdrik, ən düzgün oynadığım, ən düzgün işimə yanaşdığım müddətlər Qurban müəllimin rəhbəri altında olub. Məhz o mənim təfəkkürümü çox dəyişdi futbolda. Yəni, 27 yaşından sonra, belə deyək də, məni tam başqa bir istiqamətdə daha çox İşimə vaxt ayırırdım artıq, daha fərqli yanaşırdım. Hər bir futbolçunun həyatında olur da, belə deyə, rahatlaşırsan, boşalırsan, uğurlu kariyer olduqda, uğurlu nəticələr olduqda. Amma məhz Qurban müəllim rəhbəri altında olduqdan sonra qəti boşalmağa imkan olmurdu, rahatlaşmağa imkan olmurdu, çünki ona imkan vermirdi. Və görürdüm ki, digər futbolçularla bağlı qərarları bəzən çox sərt qərarlar qəbul edirdi və münasibətimiz də yaxşı idi deyə, Həmişə onun pozulmağından qorxurdum, o da mənim üçün bir əlavə stimul idi ki, motivasiya idi ki, daha ciddi olmalısan, daha məsuliyyətli olmalısan. Amma neftçi deməz, mənim ən çox öyrəndiyim, ən çox uğurlu məşqçi özüm üçün Qazibək Tuayev hesab edirəm. Pünik. Yəni, tək neftçi də yox, o mənim kariyeramın ən unudulmaz oyunudur. Və mən də düşünürəm, müstəqillik dövrdə neftçinin ən yadda qalan oyunudur. Bəlkə Apoel ilə səfər oyundan müqayisə eləmək olar. Qızıl oyunda var idi, prinsipal rəqibə qarşı. O oyunda onların, amma Pünik oyunu başqa idi. Pünik oyunun önəmi və ondan sonraki dönəm onu göstərdi ki, ola bilsin ki, bundan sonra neft heç vaxt Ermənistan
klubuna qarşılaşmasın və bu oyun müstəqillik dövrümüzdə olub, SSR dövründə olub. Amma məhz müharibə dövründən sonra müstəqillik dövründə yeganə oyunumuzdur. Pünikə qarşı. Yəni bundan sonra da biz məsəl üçün Pünikdən qarşılaşıb və yaxud Ermənistan klubuna qarşılaşıb məğlub olsaq, mən ona adi bir şey kimi baxacağam artıq. Çünki artıq biz qalib dövlətik. Biz artıq qalib xalqıq. Amma o dönəmdəki məğlubiyyət əminəm ki, həm Neftçi Azarkeşlər, həm Neftçi futbolçuları, həm futbol camiyamız onu bizə bağışlamayacaqdı. Mənə görə həm mənim karyeramın ən vacib oyunudur, həm Neftçinin müstəqillik dönəmində ən vacib oyunudur. Yəqin ki, Ridlə oyunda səfərdə çox, əslində ağır məğlubiyyət, bayaq dediniz ki, yadda qalan oyunlardan məğlubiyyətlərlə də oyun ola bilər, amma məğlub oyunumuz mənim ən yadda qalan Ridlə oyunudur, cavab oyunu. Çünki səfərdə çox yaxşı oyun keçirtmişdi və onda biraz, belə deyək, Avropa klubları ilə bizim aramızda biraz uçurum var idi. Yəni, indi baxırsan ki, aradan fərq qaldırılıb, istər Neftçi olsun, istər xüsusilə də Qarabağ bu oyunlarda, Neftçi Qarabağ bu oyunlarda fərqi hiss etdirmir. Məğlub olsalar belə, yəni fərq yoxdur meydanda. Amma onda Avstriyanın ikinci komandası ilə Azərbaycan klubu arasında fərq böyüdü. Fərq böyüdü və biz çox iddialı, çox yaxşı bir oyun keçirtmişdik səfərdə. Hesab 1-1 idi, qol momentlərimiz vardı, istifadə edə bilmirdi, yaxşı oyunu maaş etdirirdi. Amma nə oldusa son dəqiqələrdə 91-93-cü dəqiqədə 2 qol buraxdıq və 3-1 məğlub olduq. Ona baxmayaraq gəldiyi ev oyununda çox yaxşı hazırlaşmışdıq, çox möhtəşəm oyun keçirdik. 15-ci dəqiqədə artıq 2-0 ildə idi və 2-ci qolu mən vurmuşdum. Məşhur o korner kombinasiyamızdan, ev tapşırığından. Ondan sonra da çox saylı qol imkanlarımız oldu. Sadəcə olaraq fərqi artıra bilmədi. 82-83-cü dəqiqədə azlıqda qaldıq. 86-cı dəqiqədə də qol buraxıb məğlub olduq. O məğlubiyyət mənim üçün kariyeramda unudulmaz məğlubiyyətlərdən biridir. Və o oyunda da vurduğum qol yadda qalan qollardan biridir Neftçidə. Rəşad Sadiqov üçün zərbəsini yerinə yetirir. Gözəl driblinglər. 2-0. Bravo Neftçi. Rəşad Sadiqov komandamızın ikinci qolunu vurur. Gözəl ustalıq, gözəl taktika və Neftçi ikinci topu rəqibin qapısına vurur. Respublika stadionunda gözəl anlar yaşanır. Bəli, azarkeşlər oyundan əvvəl deyirlər, Neftçi bu görüşdə 4 qol vurmalıdır. Hər halda biz Neftçidən sonrakı qolları gözləyirik. Artıq stadionda azarkeşlərin ifasında 3-3 çalarla işlidir. Bəli, qolun da təkrarını izləyirik. Vaqif Sadıqov dönəmində milli komandamız məhz bu taktikadan istifadə edirdi 200-dən zərbələr vaxtı və budur, axı ki, bu effektini verdi. Sadıqov topu rəqibin qapısına vurur. Neftçi 2, Rid 0. Bax, Emin Quliyevlə yaxşı münasibətlərimiz var idi, Qurban Qurbanovla yaxşı münasibətlərimiz var idi. Hüseyin Məhəmmədovla yaxşı münasibətlərimiz vardı qapıcı ilə, Nadir Nəbiyev ilə. Ümumiyyətcə, çox kollektivimiz, çox mehriban bir kollektiv idi. Sonraki dönəmdə Rəşad Sadiqov idi, Zaur Tağızadə idi. Yəni, sanki bilirsiniz, futbol indi bir balaca başqa, ümumiyyətcə, futbol yox, həyat elə olub. Əvvəlki dönəmdə baxırsan ki, qonşu-qonşu ilə daha mehriban idi. Tələbə-tələbə yoldaşları bir-birinə daha mehriban idi. Yəni, məktəbli illərdə uşaqlar daha bir-birinə mehriban idi, qaynaşırdılar. Bir-birinə evinə gedirdilər, bir-birinə məclislərə gedirdilər. İstər məhlə uşaqları, belə bir deyim var idi, məhlə uşaqları. Amma indi biraz sanki, mən dünyada bu proses gedir. İnsanlar arasında biraz soyuqluq yaranıb. Futbolçu arasında baxsan ki, indi sanki biraz peşəkarlıq yaranıb da. Peşəkar münasibətdir, ünsiyyətdir, bir-birinə hörmət edirlər. Baxırsan ki, birbirin arasında yaxşı kommunikasiya var, amma əvvəlki mehribansılıq yoxdur. Biz məşqdən sonra da bir yerdə otururduq uşaqlarla, bir məşqdən əvvələ tez gəlirdik, otururduq, çay içirdik, söhbət edirdik, deyirdik, gülürdük, danışırdıq. Təbii ki, bunda indi bu telefon internetin də önəmi çox böyüdü. Əvvəl gəlirdin, boş vaxtı bilmir nə ilə doldurasan, elə birimizlə zaman keçirtməklə doldururduq, amma indi biraz fərqli olub. Və o dönəmdə, indi mən deyə bilməm, çox futbolçuna mənim münasibətlərim yaxşı olur və çox futbolçuna biz vaxt keçirtmişik bir yerdə. Hətta legionerlər olsun belənsinə. Tebloy var idi bizdə o vaxt, Georgi Adamya idi, Avramidze idi,
futboldan kənarda çox vaxt keçirdir bir yerdə. Mənə yaxın daha çox Emin Quliyev idi. Belə deyim, mən Emin Quliyevdən birimizi çox yaxşı anlayırdıq. Mən də həmişə hücumlara qoşulmağı sevən futbolçu idim. Onda da sistem biraz fərqli idi. Üçlü müdafiəçi oynayırdıq. Mən libero oynayırdım daha çox. O da mənim qabağımda oynayırdı. Pozisiyası mənim önümdə idi. Və mən hücumlara qoşulduq. O daima məni sığortalayırdı. Birbirimizin aramızda oyun içində də topla da anlaşmalar çox yaxşı idi. Meydanda daha çox yaxşı anlaşdığım futbolçu Emin Quliyev idi Neftçidə. Simvolik komanda qapıdan başlayaq. Hüseyn Məhəmmədov, Cahangir Həsənzadə ikisindən birinə etimad göstərmək olar. Biri məşhur qızıl oyunda çin-çin oynamışıq. Cahangir Həsənzadə ilə Hüseyn Məhəmmədov ilə isə Pünik oyununda. Hər ikisi də o vacib, Neftçinin dönəmində vacib oyunlarda iştirak ediblər. Sağ müdafiəçi kimi biraz çətinlik çəkirəm. İqor Getman, Mahir Şükürov, hər ikisi də yaxşı karyeralar olub Neftçidə. Soldan mən oynadığım dönəmdə daha çox Ruslan Abbasov oynayıb. Ruslan Abbasov dayaq yarım müdafiəçi, məhz müdafiəçilərin önündə Emin Quliyev düşünürəm. Mərkəzdə Vidadir Zayev, Mahmud Qurbanov. Sağda Neftçinin əfsanəvi futbolçularından Zaur Tağzadə. Solda Samir Əliyev, hücum xəttində də Qurban Qurbanovdan Görgə Adamya. Yəni bu futbolçularla çin-çinə daha çox vaxt keçirmişik. Bəlkə yenə deyirəm, kimisə unudaram, bilmirəm. Amma bu dəqiqə belə dərhal düşündükdə, qərar verdikdə bu 11-lik gözüm qarşısında canlanır. Liberonu demədim, libero da deyim, yoxsa özüm daha çox oynadığım dönəmdə özüm oynamışam deyə mənlə libero başqa olmayıb, Abramidzə əvəzləyib. Abramidzə oynayıb bəzi oyunlarda və yaxud 4-lüyə keçdik, Abramidzə olub, Avtandil Hacıyev olub, 4-lüyə oynadıqdan sonra. Bu 11-lik. Mən bu haqda çox danışmışam, yəni çox danışmışam, çox müzakirə etmişik, istər kadr olsun, istər kadrdan kənar. Mənim üçün çox şeydir Neftçi. Yəni, mənim həyatımda elə bir rolu var ki, Neftçinin unudulmazdı, danılmazdı və həyatım sonuna qədər də belə olacaq. Mən bilmirəm, mənim bundan sonra Neftçinə yollarım haradasa kəsişəcək yoxsa yox. Bilmirəm, amma Neftçi həmişə mənim qəlbimdə olacaq. Neftçi həmişə mənim qəlbimdə olacaq, həmişə Neftçinin azarkeşi olacam mən. Mən Neftçidə çıxış etdikdə də bilirsə, mən Qarabağda xüsusi məhəbbətim, simpatiyam olub, hörbətim olub. Və eyni şeydə Qarabağda çıxış etdikdə olur da futbolçu olur ki, məsəl üçün, götürə Paolo Maldinini. Onun üçün bir dənə Milan var. Karirası boyda Milanda çıxış edib. Amma məndə həyat elə gətirmədi. Bəlkə də mən kariramı Neftçidə sonra başa vuradıydım. Mən heç vaxt ağlıma gətirmədim ki, Neftçidən hər hansı başqa bir klubda çıxış edə bilərəm. Amma həmişə bir il Qarabağda çıxış eləmək istəmişəm. Çünki mən Qarabağlıyam. Həmişə istəmişəm ki, bir ildə olsa kariyeramın sonunda bir il Qarabağda çıxış eləyim. Hər hansı iddialı klub olacaq, iddialı klub. Mən Qarabağa gələndə Qarabağ iddialı komanda deyil idi. Yəni, mənim seçimdə də mən Neftçidən getməmişəm. Mən göndərilmişəm, getmişəm. Mənə həmişə ağır idi ki, Neftçidən təklif gələndə Neftçidən getmək. Hə, ölkə xaricinə olar. Amma digər komandaya getmək mən ağlıma sığışdırmırdım. Hətta mən Neftçidən göndərildikdə mənə Neftçidən təkliflər var idi. Mən getmək istəmirdim. Heç bir təklif qəbul etmədim. Getdim Kocaeli, sonra Kocaelidən sonra belə bir qərar qəbul etdim. Və istər Neftçi, istər Qarabağ, mən həyatım belə gətirib. Bunlar ikisi də mənim həmişə qəlbimdə olacaq. Bilmirəm, Neftçi ilə yollarım kəsişəcək və yaxud Qarabağ ilə yollarım kəsişəcək. Amma bu iki komandanı mən həmişə sevəcəm, həmişə hörmət eləyəcəm. Və hər iki komandanın da azarkeşlərindən bunu anlayışla qarşılamaqlarını istəyirəm və düşünürəm ki, məni başa düşürlər, anlayırlar. Rəşad Sadıqov komandamızın ikinci qolunu vurur. Gözəl ustalıq.